Salam kolleksiyaçılar və kanalımızın abunəçiləri. Bugünkü videoda mən sizə çox maraqlı olan kolleksiya nümunələri göstərəcəm, nümayiş etdirəcəm. Belə ki, kolleksiyaçı fantaziyası o qədər genişdir ki, müxtəlif əşyaları, müxtəlif aksesuarların kolleksiyalarına toplamaqda, kolleksiya yığmaqda özlərinə sərhəd görmürlər. Beləliklə, dünyada çox məşhur olan silah kolleksiyasından, daha doğrusu silah maketləri kolleksiyasından danışacağım sizə. Bəzi kolleksiyaçılar silah bildiyimiz kimi silahın hansı məqsədlə yaradılması, kəşf edilməsi və hansı məqsəddə də istifadə edilməsi hər birimizə aydındır və hansı dərəcədə təhlükəli olduğunu da yəqin ki, hər birimiz bilirik. Elə bu səbəbdən də bəzi kolleksiyaçılar orijinal silahları deyil də silahların maketlərinin kolleksiyasını yığırlar, toplayırlar, bir kolleksiya halına gətirirlər. Və o cür kolleksiyaçılardan biri də mənəm. Yəni, başa düşəcəyiniz, mənim də silah maketləri kolleksiyam var və hal-hazırda onlardan bəzi nümunələr mənim stolumun üstündədir ki, mən onları sizə tək-tək nümayiş etdirəcəm. Nəzərinizə çatdırım ki, silah maketlərinin istehsal növləri fərqli olur. Belə ki, birinci bildiyimiz zavod istehsalı, yəni ştamp olaraq ştampovka deyilən istehsal, zavodda istehsal olunan silah maketləri. İkinci versiya nisbətən daha yüksək dəyərləndirilən handmaker, yəni əl işləri, əllə düzəltmə, yəni ruçna izdilə, əl işi olan silah maketləri ki, mənim maketlərim məhz ikinci bölümə aiddir. Bütün görmüş olduğunuz videoda görəcəyiniz silahlar, silah maketləri əl işidir, əldə hazırlanmışdır və bunların hazırlanmasında müxtəlif materiallardan istifadə edilmişdir. Belə ki, müxtəlif tərkibli metallar, yəni alüminium, bildiyimiz dəmir, turbalar, metallar, taxta və əsasən detalizasiya, yəni xırda incə yerləri plastik və forexdən istifadə edilmişdir. Və akril boya ilə rənglənmiş, bəzi yerlərdə lakdan da istifadə edilmişdir. Və beləliklə sizə kolleksiyamda olan ilk silah maketini nümayiş etdirmək istəyirəm. Bu, Alman imperiyasının istehsalı olan 1898-ci il model Luger P08 modelinin maketidir. Belə ki, bu maket mənim hazırlamış olduğum ilk silah maketidir. Luger P08. Gördüyünüz kimi maketin üstündə çalışmışam maksimum orijinalda olan ölçülərdə, orijinala uyğun detalizasiya işləyim, detalları göstərim, təsvir eləyim. Burada stvolda alüminium turbadan istifadə edilmişdir. Qalan hissə xüsusi ağac, xüsusi taxta və detalizasiya yenə qeyd elədiyim kimi plasmas və forexdən hazırlanmışdır. Və onu da demək istəyərdim ki, bu görmüş olduğunuz maketin ölçüləri digərlərindəki kimi orijinal silahla, yəni orijinal Lugerlə birin birədir və bu silahı əlinizə götürəndə əlinizə necə yapışdığını və insan anatomiyasına nə cür uyğunlaşdırıldığını daha doğrusu görürsünüz və rahatçılığı hiss olunur həqiqətən. Bir sözlə bravo deyərdim. Və növbəti maketə keçmək istəyirəm. Növbəti maketimiz Belçika istehsalı 1895-ci il Belçika istehsalı olan Nagant tipli tapancadır. Yəni Nagant tipli pistoletdir. Bu artıq maket bir öncəki maketdən fərqli olaraq burada müəyyən detalların işlək olmasına mən fikir vermişəm və müəyyən detallar burada işləyir. Belə ki, ilk başda göstərim sizə Nagant tipli revolver. Burada ilk olaraq baraban fırlanır, yəni baraban işləyir. Bu açılır və baraban çıxır, mən indi onu çıxarmayacağım. Patron dəyişmək üçün bunun adını bilmirəm nədir. Bu burada işlək vəziyyətdədir və təbii ki, tətiyi işləkdir. Tətiyi də işlək vəziyyətdədir. Bu da əfsanəvi silahlardan
20-ci əsrin əfsanəvi silahlarından olan Nagant tipli revolverdir. Və növbəti maketi sizə təqdim etmək istəyirəm. Bu 1899-cu il Alman İmperiyası istehsalı olan Mauser tipli pistolet pulemyotdur. Burada da gördüyünüz kimi bütün detallar incəliyinə qədər orijinala uyğunlaşdırılmış və işlənilmişdir. Belə ki, burada siz nişangahı görürsünüz. Nişangah işlək vəziyyətdədir. Nişangah. Burada işlək vəziyyətdədir çaxmaq və tətik. Çox gözəl bir maketdir, çox gözəl bir silahdır. Çox bəyənirəm əslində bunları. Düzdür, biraz iridir ölçüləri, amma neynəmə olar, birin biri olan ölçülərdir. Növbəti maketi sizə təqdim etmək istəyirəm. Növbəti maketimiz SSR istehsalı olan 1951-ci il SSR istehsalı Makarov tipli tapancadır. PM, yəni pistolet Makarova. Detalizasiyanı göstərmək istəyirəm. Gördüyünüz kimi maksimum bu da orijinala yaxın hazırlanmışdır. Bu digər maketlərdən bir fərqi də var. Burada maqazin çıxır. Zatvor işləyir, həm arxada, həm üst zatvor işləyir və təbii ki, tətik də işləyir. Bu da 20-ci əsrin əfsanəsi Kalaşnikovun balaca qardaşı. Və əfsanəvi Colt Peterson. Kapsul tipli revolver Colt Peterson. Amerika istehsalı 1836-cı il. Hər halda siz bu tapancanı, bu pistoleti kovboy filmlərindən görmüsünüz və hansı dəqiqliklə kovboyların bu silahdan istifadə etməsi, hansı məharətlə bir-birlərini öldürdüklərini görmüsünüz. Burada da çalışmışam ki, detallı şəkildə hazırlayım. Çaxmaq işlək, tətik işlək. Və diqqətinizə çatdırım ki, digər silahlardan fərqli olaraq bu silahda burada nişangah yoxdur. Nişangah yoxdur və o vaxtlar kovboylar arasında da belə bir söz var idi ki, yaxşı kovboyun nişangaha ehtiyacı yoxdur. Bilməm nə dərəcədə doğrudur, amma belə deyirdilər də. Və məndə əlavə də bir neçə maket var. İstərdim onları da sizə nümayiş etdirim. Bu ştıknojdur. Amerika Silahlı Qüvvələri üçün hazırlanmış olan ştıknojun maketidir. Çox təhlükəli, çox kəskin görsənsə də, ancaq qorxulu bir şey deyil. Sadəcə olaraq orijinal maketdir. Orijinal ölçülərdə olan maket. Və kolleksiyamın çox qorxulu, təhlükəli olan nümunələrindən birini sizə göstərirəm. Bu 1940-cı il Sovet istehsalı olan piyada əleyhinə əl qumbarası F1. Çox qorxulu bir qumbaradır əslində. Yəni baxın, detalizasiyası çox çətindir. Bütün detalları incəliyinə qədər işlənmişdir. Bu da kolleksiyamda öz gözəlliyi ilə sərgilənməkdədir. Və kolleksiyamda olan kiçik həcmli silah maketləri silsiləsindən sonuncusunu sizə nümayiş etdirirəm. Bu Steel Hand Granate 24 1915-ci il Almaniya istehsalı olan piyada əleyhinə əl qumbarası. Görmüşük də bundan hamımız filmlərdə. Hətta bunu əgər xatırlayırsınızsa, filmlərdən təbii ki 2-2-3-3 də bir yerə bağlayırdılar. Birinin zapalını çəkib atırdılar, hamısı partlayırdı. Onda bu qumbara artıq tank əleyhinə qumbara kimi də istifadə edilmiş olurdu. Steel Hand Granate
24. Almanya istehsalı. Burada da ölçülər orijinalından eynidir. Metal, taxta və daha heç nə. Bu qədər. Və kolleksiyamda olan nisbətən iri həcmli silah maketlərini sizə təqdim edirəm. Beləliklə, ilk olaraq 20-ci əsrin ən məşhur silahlarından 2-ci Dünya müharibəsindən hər kəsin tanıdığı, Sovet əskərinin Schmeisser adlandırdığı, gerçəkdə isə Schmeisserlə heç bir əlaqəsi olmayan MP38. Almanya istehsalı 1938-40-cı illər. MP38, MP40. Və 2-ci Dünya müharibəsində demək olar ki, Alman ordusunun əsas sütun piyada silahlarından biri. Pistolet, pulemyot, MP38, MP40. Və bu maketdə ölçülər olaraq orijinal MP38, MP40 maketinin eynisidir, birin-birə ölçülərdə hazırlanmışdır. Burada da detal olaraq demək olar ki, bütün detallar yerindədir. Nişangah gördüyünüz kimi, nişangah yaxın və uzaq nişangah. Burada rukoyatka, qundaq yəni işləv vəziyyətdədir. Qundaq işləv vəziyyətdədir. Bu apora üçündür. Apora üçün nəzərdə tutulub. Bunu yığırdılar. Burada tətik işləv vəziyyətdədir. Burada düymə var. Düyməni basanda deməli maqazin çıxırdı. Və maqazin də 30 dramda oturdu yerinə. Və salam. Şnəllə, xəndixox. Bu belə. Növbəti maket Amerika istehsalı olan 1921-ci il Amerika istehsalı olan baraban maqazinlə Thompson. Yenə pistolet, pulemyot Thompsona. Və hər halda bu avtomat sizə 30-40-cı illərin Amerika filmlərindən tanış gəlir. Gangster filmlərində Amerikada 30-40-cı illərdə Al Capone və onun kollegaları tərəfindən çox böyük məharətlə istifadə edilmişdir. Və bu Thompson silahı ilə bir çox insanların qanı axıdılmış və bir çox banklardan da dollarlar oğurlanılmışdır bu silahın köməyi ilə. Bu silah haqda sizə, orijinalı haqda bir neçə maraqlı fakt deyəcəm. Belə ki, mən ümumiyyətlə maketləri hazırlamamışdan əvvəl orijinal silahların tarixçəsi haqqında, yaranması haqqında məlumat toplayıb özüm üçün öyrənirdim. Və burada maraqlı bir fakt çıxdı qabağıma. John Tolfierro Thompson, yəni əlimdə görmüş olduğunuz maketin orijinalını hazırlayan şəxs bütün demək olar ki 90% bu silahın detallarının müəllif hüquqları fərqli şirkətlərə, fərqli insanlara aid idi. Yəni burada nə məlum olur? Sadəcə olaraq Mr. Thompson fərqli insanların icadlarının hamısını bir yerə yığıb, yəni belə deyək, tətik sistemi, baraban sistemi, stol sistemi, bütün sistemlərin icazəsini alıb, fərqli şirkətlərdən, fərqli insanlardan bir yerə birləşdirib və özünün əfsanəvi Thompson silahını düzəldib. Bu qədər. Yəni, insan bu silahı düzəldəndə özünə aid demək olar ki, heç nə yoxdur. Və orijinalda siz həqiqətən hər bir detalın üstündə, mən burada bəzi yerlərdə qeyd eləmişəm, orijinalda bütün detalların üstündə patent nömrələri və patent yiyələrinin adları yazılıb. Çox maraqlıdır. Silah başdan ayağa yazıdan ibarətdir. Həqiqətən. Əfsanəvi, legendarni Thompson. Gangsterlərin ürəyi. Və bu silahı, bu böyüklükdə silahı, hələ bundan böyük barabanda olub. Yəni, orada səhv eləmirəmsə 80 patron olub. Səhv eləmirəmsə 80 patron, o daha böyük olub və daha ağır olub. Və bu silahı düşünə bilirsiniz, plaşın altında gəzdirirdilər gangsterlər. Thompson.
və daha sonralar bu silahın müxtəlif detallarını dəyişməklə daha yüngülləşdirmək və bunu daha da praktik hala gətirərək 2-ci Dünya müharibəsində də Amerika ordusunda istifadə edilmişdir. Məharətlə istifadə edilmişdir. Bu belə. Və beləliklə keçirəm kolleksiyamın növbəti əfsanəvi silah maketi olan PPŞ-41 pistolet pulemyot Şpagina. Yəni Şpaginin hazırlamış olduğu tabanca pulemyot 41. 1941-ci ildə müharibənin başlaması ilə eyni vaxtda istehsal edilmişdir. Qardaşım yox. Alo. Hə, neysə, nə var, söndürdün onu. Bu silah haqqında ətraflı danışmaq olar, daha çox söhbət eləmək olar. Ümumiyyətlə, Böyük Vətən müharibəsi deyilən, adlandırılan 2-ci Dünya müharibəsində Sovet vətəndaşı üçün, Sovet insanları üçün və ümumiyyətlə dünyada müharibənin simvoluna çevrilmiş bir silah idi. Yəni, hansı plakata baxsaz, bugünkü gündə hansı o dövrə aid şəkilə, plakata baxsaz, mütləq şəkildə əskərlərin, zabitlərin də əllərində bu silahdan görəcəksiniz. Və bu pistolet pulemyotun bir neçə versiyası var idi. Belə ki, güllə darağı, yəni maqazin fərqli idi. Düz maqazinlər var idi, daraqlar var idi ki, orada 35 patron idi və baraban, gördüyünüz baraban şəkilli maqazin var idi, güllə darağı. Bu da 71 patron tuturdu və 71 patron 35 patrondan 2 dəfədən çox artıq idi. Və bu da real döyüş vəziyyətində təbii ki, çox vacib bir məqam idi. Detalizasiya burada da yəni deyərdim ki, yerindədir. Nişangah, tətik. Çox əslində sadə bir mexanizm əsasında yığılmışdı bu avtomat. Baxırsınız. Bu da belə. Növbəti maket İngiltərə istehsalı olan Sten pistolet pulemyot, yenə pistolet pulemyot Sten. Bunun hazırlanmasında mən elə də çətinlik çəkmədim. Çünki mən dediyim kimi hazırladığım maketlərin tarixçəsini, hazırlanma tarixçəsini öyrənirdim və orada çox maraqlı bir neçə faktla qarşılaşdım ki, deməli bu silah o qədər tez bir, qısa bir zamanda hazırlanmasına qərar verilib və hazırlanmağa başlanılıb ki, hətta gülməyim gəldi. Peki bu silahın ilk versiyası, həqiqətən bunu sizə deyirəm, girib internetdən oxuya bilərsiniz. Bu silahın ilk versiyası kanalizasiyada istifadə olunan turbalardan yığılmışdı və demək olar ki, İngiltərədə bildiyimiz adi tokar sexləri, belə deyək, metalla iş görən insanların hamısını görevləndirilmişdi bu silahın müəyyən detallarını yığmağa. Təbii ki, orada lülə, stvol və bir-iki spuskavoy mexanizmdən başqa hamısı sadə insanlar yığırdı və yəni xüsusi bir texnologiya istifadə olunmurdu və ən əsası da gülməlisi də o idi ki, bu silah əskərlərə təqdim olunanda o silah haqqında keçirilən təlimlərdə, instruksiyada çalışacağım onu sizə dəqiq oxuduğum kimi deyim. Deməli, убить врага и продолжать bой трофейным оружием. Yəni düşməni öldürüb, trofeyni, düşmənin silahını götürüb döyüşü davam etmək. Buradan da məlum oldu ki, bu silah bir dəfəlik, adnarazlı silah hesab olunurdu. O qədər bəsit bir texnikadan, o qədər bəsit materiallardan istifadə edilirdi ki, yəni üstündəki maqazin ilk versiyada çıxmırdı, yəni patron darağı çıxmırdı. İçində olan patronları atdın, bitdi, silahı atırdın yerə. O vaxta qədər düşməni öldürüb onu silahını ələ keçirməliydin. Keçirmədinsə indi fikirləş gör nə etmək lazımdır. Daha sonra
Baxdılar ki, stvol əyilir. Bu silahda stvol əyilir. Bir maqazin atan kimi stvol əyilməyə başlayırdı. Başladılar biraz stvolu, silahın deməli avtomat atış rejimini ləğv elədilər, keçdi ancaq tək-tək atış rejiminə və demək olar ki, sona qədər də helə getmişdi. Silah artıq yəni adnarazov sayılmırdı, maqazin dəyişilirdi. Çıxış yolu isə avtomat atışı ləğv eləyib tək-tək atışla başladılar istehsal eləməyə. Bununla da əsasən İtaliyanın partizan döyüşlərində, Fransada, yəni 2-ci Dünya müharibəsində və bir də Hindistan ordusunda çox idi, görmüş olardınız da. Jimmy'nin kinolarında bu avtomatdan çox istifadə olunur. Amma mənim maketimdə isə burada zatvor işləyir. Yenə burada düymə var, düyməni basırsan, deməli maqazin çıxır. Maqazini taxırsan üstünə, taxa bilsək. Bəli, maqazin çıxır. Burada bir dənə də yay var. Bu yay nə üçündür? Deməli, rahat daşımaq olmur axı bax. Silahın yöndəmsizdir. Rahat daşıması üçün bunu basıb, bunu fırladırdılar belə. Bu daşınmada artıq formasını dəyişirdi. Həm də bu, bilirsiniz, necə deyim onu, predoxranitel rolunu oynayırdı. Yəni artıq bu bağlıdırsa, içəridə mexanizm bağlanırdı və burada həm gilizin çıxış yeri bağlanırdı, həm də atmaq istifadəyə yararsızdı. İstifadə eləmək olmurdu. İstifadə ilə də bunu fırladırlar, açırdı, buradan artıq açıldı və içəridə də spuskavoy mexanizm işə düşürdü. Vəssalam. Getdin irəli. Bu da bu qədər. Sten. İngiltərəyə heç yaraşdırmadım mən bu steni. Həqiqətən yaraşdırmadım. Mən yalan demirəm, biabırçı deyə. Santexnik turbalardan qızlar düzəldirmiş. Əsas yerlərini tokar stanokda düzəldirlər. Stvolu zadı da, içinə yivi zadı tokarındaşdırılmış. Müharibənin razı 39-da başlamışdı, qırğın gedirdi. Tez bazar lazım idi. İşdə dat o tərəfə. İnstruksiyada yazılır. Убить врага и продолжить бой трофейным оружием. Dədiyon görün. İndi birdən vuraq ölmədi, nə oldu? Sənin patron qutardı. Və kolleksiyamda olan növbəti əfsanə silahın maketini sizə təqdim edirəm. Bu silah ilk dəfə olaraq 1891-ci ildə Çar Rusiyasında hazırlanmış, istehsal edilmişdir. 1892-ci ildən isə həm Rus ordusu, həm də dünya ölkələrinin ordularında əskərlərin ordunun xidmətinə verilmişdir. Və bu silahın istifadə olunduğu yer haqqında, ən son istifadə olunduğu yer haqqında məlumat bu yaxınlarda oxudum və həqiqətən mənə çox maraqlı gəldi. 2019-cu ildə Suriyada bu silahdan istifadə edilmişdir. Ola bilər kimsə artıq bilir söhbət hansı silahdan gedir. Ola bilər heç kəsin ağlına gəlmir ki, söhbət hansı silahdan gedir. Bu əfsanəvi Mosin vintovkasıdır. Möhtəşəm, nəhəng bir silahdan söhbət gedir burada. Və heç uzatmadan keçim bu maket haqqında məlumata. Gördüyünüz kimi, həqiqi silahda da olduğu kimi əsas hissəni ağac, taxta təşkil edir. Bu maketdə bir çox detal işləkdir. Yəni başlayırıq tətik işləkdir. Başlayırıq burada bunun üzərində görmüş olduğunuz optik dürbün, optik nişangah işləkdir. Mən bunu açmıram, bu buradan açılır. Yəni tam olaraq ayrılıb. Sniper tüfəngi yox, adi tüfəng kimi istifadə edilir. Bu tüfəngdə nişangah, burada gördüyünüz nişangah işləkdir və əsas məsələ bunun zatvoru işləkdir ki, işlək formadadır və bir də burada, mən bilmirəm Azərbaycanda nədir, bu şompol, bu da işləkdir, şompol çıxır, yəni stvolu təmizləmək üçün istifadə edilir. Hər iki tərəfini sizə göstərim. Düzdür, mən buna remen taxmamışam, amma remen yerləri var, hazırdır. Yəni nə vaxtsa yəqin taxacam. Məşhur snayperskaya vintovka Mosina.
Və bu priteldən də baxanda bunun da içinə mən hər iki tərəfdən linzalar yerləşdirmişəm. Düzdür, çox yaxın göstərmir, ancaq orada həqiqi silaha oxşarlığını görmək olur. Bunlar işləyir, yəni nişangahın tənzimləyiciləri də işlək formadadır. Bunlar da daha doğrusu hərəkətlidir, işlək yox, hərəkətlidir. Bu da Mosin. Beləliklə, kolleksiyamın ən çox sevdiyim nümunəsi 1883-cü il Böyük Britaniya istehsalı olan o Maxim pulemyotu. Düzdür, mənim hazırlamış olduğum, sizin gördüyünüz bu model 1883-cü ilin modeli deyil, daha sonraların yüngülləşdirilmiş modelidir. 1883-cü ildə hazırlanan ilkin versiya Maxim pulemyotları artilleriya silahı olaraq təqdim edilirdi. Bu isə bizim hamımızın gördüyümüz Çapayev pulemyotudur, belə deyim sizə. Burada da mən artıq hərəkətlərdən sizə göstərirəm ki, bunun müəyyən hissələri, detalları hərəkətlidir. Bu maketi də birin-birə ölçülərdə hazırlamışam və üzərində işlək detallar var. Təbii ki, bu soyudma hissəsidir, stvolun, lülənin soyudma hissəsi. Bu qapaq açılırdı, ora yağ və ya su tökülürdü ki, avtomatik atış vəziyyətində olanda stvol qızmasın. Növbəti hissə, növbəti məsələni göstərim buranı. Açılır, bu da buradan çıxır, patron yeridir. Burada zatvor işləkdir, zatvor. Burada bunun, indi göstərə bilsəm sizə, tətik sistemi işləkdir. İki əllə tuturdular bunu və ateş açırdılar. Təkərlər təbii ki, hərəkətlidir və bir dəqiqə qeyd edeyim ki, pulemyotun orijinal forması, orijinalı, yəni bu modelin orijinalı səhv etmirəmsə 64 kilodur, bizdə isə təxminən 15 kilodan yuxarıdır. Və bu şəkildə bu pulemyotdan istifadə edilirdi. Həmçinin aşağı, yuxarı və aşağı olmaqla. Bizdə isə bu maketdir. Maxim pulemyotu. Başqa da heç nə demək istəmirəm. Və elə bu Maxim pulemyotunun fonunda da bugünkü videonu yekunlaşdırıram. Nəzərinizə çatdırım ki, silah çox təhlükəli bir şeydir. Silahdan kənar olmaq lazımdır. Və unutmuruq, pul heç vaxt artıq olmur. Özünüzə yaxşı baxın.